kiçik yaşlarında maşın həvəskarı olmuşam və əsasən bunun miniatür modellərini yığmağı çox sevmişəm. Amma elə olurdu ki, bəzən bunların modelləri tapılmırdı və yaxud da ki, ürəyim istəyən incəliklərdə olmurdu. Mən də bəzi modellər oldu ki, onları özüm kartondan düzəltməyə başladım. Bundan da əlavə həmişə nəyisə özüm düzəltməyi, sıfırdan düzəltməyi daha çox istəmişəm. Və bunun üçün ən əlverişli variant kartondan olub. Çünki başqa materiallardan düzəltmək əl vermirdi, şərait baxımından, başqa büdcə baxımından. İlk əlişi isə Nizami məqbərəsi olur. 8-ci sinifdə məktəb tədbiri üçün hazırladığı bu balaca tikiliyə gələn xoş təriflər onu öz istəyinə addımlamağa həvəsləndirir. Başqa ölkələrdə başqa materiallardan var, amma sırf kartonu olan yoxdur. Əlimdə ölçü yox, bir şey yox. Sadəcə özümdən fikirləşdim ki, bunu necə düzəltmək olar. Əvvəlcə bünövrəsini işlədim, daha sonra alt hissəsini. Ümumiyyətlə, sadə versiyada olacaqdı, salon da olmayacaqdı. Amma düzəltmişkən dedim, artıq bunu salona keçim. Salona keçmişkən başqa detallara da əl qatdım. 15-16 yaş ərəfəsi idi. Fikirləşdim ki, bu maşının yanına bir dənə də əl işi olsa daha yaxşı olar, ən azından tək görünməsin. Və Niva modeli ağlımdan keçdi ki, çünki bunun böyük ölçü miqyası da yoxdur. Ona görə dedim, ən yaxşısı özüm düzəldim. O daha professional şəkildə idi, maşın boyasına istifadə olmuşdu. Hər detalı xüsusi incəliklə işlədiyini deyən müsahibin bəzən aldığı hazır oyuncaq maşınların da dizaynını dəyişməyə çalışır. Arxamda gördüyünüz model yalnız Bakıda 2-3 nəfərdədir. Ümumiyyətlə, tapılmır, dünyada sayla istehsal olunub və 10-15 il əvvəl istehsal olunub. Yəni, o gündən bu günümüzə çox çətin tapılır. Xırda bir detalı çox baha gəlir. Bəzi modellər var ki, indi zavod bunları istehsal eləyəndə, məsəl üçün, BMW-nin ili köhnələrini istehsal eləyir, ili təzələrini istehsal eləmir və bunların arasında cüzi fərqlər olur. Müştəri də elə olur ki, bu fərqləri istəmir, deyir ki, maşının birə-bir eynisi olsun. İndi müsahibimin bir arzusu var. Kolleksiyasında olan bəzi oyuncaq maşınların nə vaxtsa real avtomobilə çevrilməsi. Bir gün qurbanın arzusunun reallaşması diləyi ilə. Ləman Abbaslı, Rizvan Əkbərli, İTV Xəbər.